İkinci ixtisas qrupuna biz keçirik. İkinci ixtisas qrupunda bu il plan yerləri təxminən keçən illə müqayisədə 1000 yer artıbdır. İkinci ixtisas qrupunda isə dövlət sifarişli yerlər plan yerlərinin cəmi 26%-ni təşkil edir. Demək, birinci ixtisas qrupunda 75% dövlət sifarişində oxuyacaqdır. İkinci ixtisas qrupunda isə cəmi 25%. Və burada yerlərin sayı bizdə 16 mindirsə, müsabiqə buraxılıbdır. Demək, 200 baldan yuxarı nəticə göstərən 7983, bu təxminən 8000 şəxsdir. Bu deməkdir ki, onlar hamısı ali məktəbə qəbul olmaq ehtimalı onlarda kifayət qədər yüksəkdir. Çünki hələm ondan başqa da yerlər qalacaqdır və bu 150 baldan da yuxarı nəticə göstərənlər, bunlar cəmi 13900-dür. Bu demək təxminən 14000-dir. Amma bizdə 16000 plan yeri var. Demək, ikinci qrupda kifayət qədər yer subbakalavrlara qalacaqdır və subbakalavrlar da burada demək öz ixtisaslarını seçib onlara subbakalavrlara aid belə bir jurnal buraxmışıq. Subbakalavrların ixtisas seçimi elanı, burada hansı subbakalavrlar hansı ixtisasları seçə bilərlər. Bu jurnalda bu faktlar öz əksini tapıbdır. Bunu əldə edib ikinci qrupda rahatlıqla onlar ixtisasları seçə bilərlər. Gəlin baxaq, demək, konkret olaraq bu balların arasında olan fərq. Keçən illə bu ilki keçid ballar. 600 baldan yuxarı nəticə göstərənlər bu il 188 nəfərdir və biz keçən il 600 baldan yuxarı olan keçid balların təxminən 10 bal aşağı düşməyini biz müşahidə edəcəyik. Demək, 500 ilə 600 bal arasında olan ixtisaslarda keçən il keçid ballarla müqayisədə təxminən 20 bal biz görürük ki, aşağı düşəcəkdir bu ballar. Bu ehtimaldır. Və 400-dən 500 arasında da təxminən 15 bal demək aşağı keçid ballar 15 bal aşağı ola bilər. Ona görə də siz rahatlıqla demək bu nəticələri göstərən şəxslər bu keçən ilki keçid ballara güvənə bilərsiniz. Dövlət sifarişli yerlərin sayı biz qeyd etmişdik, cəmi 26%, bu 4185 yerdir. Demək, burada yalnız 330 baldan yuxarı nəticə göstərən şəxslər dəqiq deyə bilərlər ki, onlar dövlət sifarişli yerlərə qəbul oluna bilərlər. Burada çünki 330 baldan yuxarı nəticə göstərən 4014 nəfər şəxs var. Onların demək, dövlət sifarişinə qəbul olmaq yüksək ehtimalla onlar dövlət sifarişinə qəbul oluna bilərlər. 300 baldan 400 bal arasında olan keçid ballar bu il təxminən keçən illə müqayisədə təxminən 10 bal aşağı düşəcəkdir. 200 balla 300 bal arasında olan keçid ballar təxminən demək keçən ilki keçid ballar bəlkə də 20 bal artıq olacaqdır. 20 bala qədər ola bilsin, bəlkə artdı, bəlkə də artmadı. Bu demək 7983 nəfərdir, amma bunlar hamısı böyük ehtimalla ali məktəbə qəbul olunacaqlar. 150 balla 200 bal arasında olan ixtisaslarda o keçid bal ki formalaşıb təxminən keçən ilki səviyyədə olacaqdır. Beləliklə demək olar ki, ikinci qrupun abituriyentləri ən şanslı abituriyentlərdir. Onlar hamısı ali məktəbə qəbul olmaq üçün düzgün seçim eləsələr qəbul olunacaqlar. Plan yerləri onlar üçün kifayət qədər ayrılıbdır.